Salam dəyərli izləyicilərim, kanalıma hoş geldiniz. Xalq artisti Gülyaz Məmmədova oğlu Ramazanı evləndirmək istəyir. Axşam Nöqtəz xəbər verir ki, müğənni Zarula Günaydın proqramında uzun müddətdir evladına qız axtardığını deyib. O bildirib ki, evladına qohumlardakı qızlardan almaq istəyir. Gülyaz Məmmədova Zaur Baxşəliyevin heç gedib qapını döymüsən sualına belə cavab verib. İstəyirəm, hələ qalıb, o qədər qapı döydüyüm olur ki. Özü istəməsə mümkün deyil. Ürəyimdə çox qız olub. Qohumlardan qız bəyənmişəm, istəməyib. Deyir, bacımdır, istəmirəm. Qohum istəmir, kənarda da hər zaman gözüm axtarır. Qismətə bağlıdır. Haradasa yazılıbsa, gələcək.